rayon dövlət yanğından mühafizəsinin dispetçi Muradov. Şəhər metrosunda yanğındır. Üçün heç bir məhdudiyyət yoxdur. Onlar ən ağır şəraitdə belə xidmətlərini yerinə yetirən fədakar insanlardır. Onlar yanı söndürənlərdir. Onlar gecənin ən qaranlıq çağında, ən keçilməz yerlərdə tüstünün, dumanın, yanğının içində vətəndaşın təhlükəsizliyi üçün çalışır. Üstəlik onların gördüyünüz bu geyimləri təxminən 40 kilograma yaxındır. Onlar bu yüklə ən hündür binalara qalxırlar, yerin altına denirlər. Yanğın söndürənin hər biri qəhrəmandır. Çünki yanğın söndürən səhər evindən çıxanda o bilmir, qayıdacaq yoxsa yox. Hər biri qəhrəmandır. Çünki bizdə elə hallar olur ki, ucqar bir nöqtədə yanğın söndürənlər evdən iki nəfər uşaq xilas edir. Hər bir iş günümüz fərqli-fərqli olaraq başlayır. Səhər-səhər işə gələndə hər birimiz, hər bir şəxsiyyətimizə əlavə təlimat keçirir ki, yanğın zamanı olan zaman əsasən təhlükəsiz texnikasını düşünsünlər. Bizim heç hər bir günümüz o birisi günlərlə eyni olmur. Bir gün ola bilər ki, bizim heç bir çıxımız olmasın. Elə gün ola bilər ki, 3 dənə, 4 dənə yanğın hadisəsi baş versin. Hər bir yanğın bir-birindən fərqlidir. Bizim də hər bir əməkdaşımız işə gələn zaman hazırdır öz həyatını təhlükəyə atmağa, hansısa bir tanımadığı insanın həmin təhlükəsizdən qorusun. Peşə vəzifəsini yerinə yetirən yanğın söndürənlər hər addımbaşı təhlükə ilə üzləşsələr də, bəzən kimisə həyatını xilas edə bilmək kimi qürur verici anlarda yaşayırlar. Bu isə onlar üçün bir ömür boyu həyatın ən gözəl anlarından biri kimi yadda qalır. Mənim üçün ən yaxşı hadisələrdən biri, yenə növbədə olduğumuz müddətdə yanğın hadisəsi baş verdi. Biz yanğın yerinə çatdığımızda bir evin yandığını müşahidə elədik və bizə verilən məlumat nəticəsində öyrəndik ki, evdə qalan insanlar var və dərhal tez şəkildə içəri daxil olaraq tüstüdən zəhərləndiyini müşahidə elədikdən sonra bir ana və övladının içəridən çıxarılmasının xüsusilə iştirakım oldu. Hətta öz maskamı xanıma verərək onun və uşağının içəridən çıxarılmasına kömək elədim. Bu mənim üçün ən yaxşı bir xoş hissi ki, insan həyatı xilas eləmək bizim işimizdə yəni bir nömrəli vacib işlərdən biridir. Bizim işimiz çətin olduğu qədər də şərəflidir, çünki insan həyatını xilas edirik. Çox yanğın hadisələr olub ki, hansında ki biz xilas eləmişik, yaşlıları, cavanları, körpə uşaqları xilas eləmişik. Bu bizə çox bir qürur verici bir hissdir. Yəni biz kimisə xilas edib, kimisə canını xilas eləmək bizim üçün bu şərəfli bir işdir. Hadisəni çata-çata görür, açıq alovdur. Binanın dam hissəsi yanır. İçəridə də həmcə qatı tüstülənmə var idi. Evin içinə girdi, yəni xanım, hamilə qadını bizə xilas etdi oldu. Biz növbəni təhvil aldıqdan sonra bizə yanğın hadisəsi ilə bağlı həyəcan siqnalı daxil oldu. Biz yanğın yerinə çatarkən qaz sızıntısından yanğın partlayışının baş verdiyini və partlayış nəticəsində bir neçə nəfərin xəsarət aldığını müşahidə edədikdən sonra içəri daxil olduq. Xəsarət alan insanları tez şəkildə
onların içərdən çıxarılmasına xüsusilə köməkliyimiz oldu. Onları içərdən çıxardaraq təcili tibbi yardım maşınına onları yerləşdirib xəstəxanaya göndərdik və yerdə qalan ondan sonra yerdə qalan yanğın hadisələrinin söndürülməsində iştirakımız oldu. Qəza xilas etmə işlərini apardıq. Yəni bu bizim hər zaman bizim vəzifəmiz olur, peşəmiz olur. Yəni biz yanğın yerinə gəlmişiksə, yanğın baş veribsə, orada kiməsə xilas etmək lazımsa, biz deməyəcək ki, gözdə kimsə digəri gəlsin səni xilas edəcək. Mən özüm onu xilas edəcəm. Və yaxud hansısa bir digər yanğından onu xilas edəcək. Səhər evdən çıxıb işə gələndə mənim bir günlük həyatım demək olar ki, sırf ancaq fikrimizi, diqqətimizi bu işə yönəldirik. Gün ərzində, il ərzində demək olar ki, biz bunlarla məşğul oluruq ki, bu bizə ola bilər cəmi bir dəfə lazım olsun. Bu işdə bu işi sevməyib işləmək qeyri-mümkündür. İnsan öz həyatını bu işi sevməsə heç vaxt təhlükəyə atmaz, kimisə xilas eləmək, bu hissi keçirtmək üçün, yəni bu işə gələndə, iş vaxtı, işdən sonra yatdığımız vəziyyətdə durub yanğınlara getmək, gecə vaxtı yanğınlara getmək, bu işi sevməsən qeyri-mümkündür, yəni alınmaq. Biz 101 xidmətini iki hissəyə nəyə görə bölmüşük? Nağillik və hava rabitəsində istifadə olunur. O deməkdir ki, məsəl üçün, GSM xidməti var və şəhər avtomat telefon stansiyaları var. Ola bilər ki, haradasa təbii fəlakət ola bilər. Yəni, sürüşmə baş verə bilər, uçqunlar baş verə bilər, nağillər qırılsa belə, bizdə GSM xidməti, o birisi 101 hava rabitəsi avtomatik işləməlidir. Əgər hansısa bir rayonda yanğın baş verirsə, fərqi yoxdur, evdə, obyektə və yaxud nədirsə, biz burada monitorla izləyə bilərik onu ki, yanğın avtomobili hadisə yerinə gedən yolu, yanğının baş verdiyini, yanğın söndürənlərin işlədiyi vəziyyəti, bunların hamısını biz izləyə bilərik. Onu yaxından da izləyə bilərik. Əgər həmin ünvanda bu görsənmirsə kamerada, biz 112-yə müraciət edirik, onlar kameranı çevirirlər. Gecikmələrin səbəbi ünvanları yanlış vermə səbəbləri olur. Olur, abonent ünvanı düz vermir, yanlış verir və yaxud da ki, yanğının baş verdiyi yeri o özü dəqiq heç bilmir hansı rayondur. Məsələ, yanğınlar var ki, çox böyük miqyasda olur, onun söndürülməsinə hətta o günlərdə vaxt lazım olur. Yəni, biz demək olar ki, biz hər gün yanğın söndürmə xidmətinin özü gündəlik gücləndirilmiş iş rejimində işləyir. Hadisə yerinə yönləndirdiyimiz xidmətlər isə hadisəyə çatana qədər və hadisənin sonuna qədər həm nəzarət edirik, həm də onlarla mütəmadi təmasda oluruq. Yəni, maşın yanğın avtomobili çıxdı, getdi yolda tıxaca düşdümü, ya hadisə yerinə çatdımı, çatdısa nə görür, nə baş verir, əlavə kömək lazımdır. Digər qarşılıqlı qurumlar var, hansı ki biz onlarla işləyirik, deyək Azərsu, Azərişıq və digər qurumlar. Ehtiyac duyulursa onlardan da təcili yardım xidməti, yəni bütün belə deyək də, xüsusi xidmətlər. Biz onların hər biri ilə qarşılıqlı əlaqədə oluruq hadisə boyunca. Hadisə yerində işləyən yanğın söndürənlər yanğının qarşısının alınması ilə yanaşı, həm də təhlükəli ərazidə olan vətəndaşların qayğısını çəkməli olur. Təcrübəyə görə belə vəziyyətlərdə hadisələrin miqyasından asılı olaraq vətəndaş düşdüyü çətin şəraitdə özünü itirir. Nə edəcəyini bilmir. Bu cür psixi gərginlik keçirən hadisə iştirakçıları bəzən yanğınla mübarizə aparan briqadanın işinə mane olur və ya onları tamamilə çıxılmaz vəziyyətdə qoyur. Ümumiyyətlə, qorxusuz insan yoxdur. Hər bir insanın qorxusu var. Yəni, psixoloji problemi olan insanın bəlkə ola bilər qorxu hissi olmasın. Ancaq ümumiyyətlə, biz çalışırıq ki, maksimum qorxu hissini il ərzində keçdiyimiz təlimlərlə, məşğələlərlə, psixoloji hazırlıq dərslərimizlə həmin hissini öldürək və ən həyəcanlı anlarda soyuqqanlı olmağa çalışaq. Yəni, biz olur ki, dünyasını dəyişən insan görürük, yanmış insan cəsədlərini görürük. Soyuqqanlı olmağa çalışırıq ki, bizə o qədər də yanğından sonra da təsir eləməsin. Qorxmuş adam varsa, biz o insana psixoloji təsir edirik. Biri hər şey yaxşı olacaq, ya qorxmayın, biz gəlmişik, biz varıq. Ya biz gəlmişiksə, əlbəttə ki, qorxmalı deyil. Biz yanğın yerinə gedəndə ümumiyyətlə bilmirik ki, orada bizi nə gözləyir. Orada insan qalıb ya yox. Əsas məsələ həll edici istiqamət olaraq birinci insan həyatı təhlükədədirsə insanı xilas eləməyə çalışırıq. Ondan sonra
yanğının yayılmasının qarşısını alırıq. Heç kəs düşünməsin ki, o balaca bir yanğındır, mən özüm onun ötəsindən gələ bilərəm. Vətəndaş olaraq izləmişəm, amma ki, məlumatı özüm verməmişəm. Çünki həmin anda insan özü çox həyəcanlı olur. Məsələn, Nizami rayonu Şanxay deyilən qəsəbəsində orada 5 dənə ev yanmışdı. Onu gecə ilə şəxsən mən özüm görmüşdüm. Həmin ərazidə yaşayıram, qonşunun evi idi, 5 dənə ev birdən-birə yandı gecə. Həmin insanları çox başa düşürəm, onlar necə həyəcanlı olurlar. Ona görə də ki, zəng vuranlar, abonentlər, ev yiyəsi olurdu indi. Artıq kəlmələr işlədirlər bizə qarşı, onu mən başa düşə bilirəm. Yanğın mühafizə xidməti dispetçer Fərzəliyeva oldu, qeyd elədim. Hətta bütün telefon çağırış nömrələrinin ən birincisi də onların telefon nömrəsidir, yanğın söndürənlərin 101. İndi hər hansı bir səbəbdən yanğın təhlükəsinə məruz qalmış şəxs anında 3 rəqəmli telefon nömrəsinə zəng etməklə bu fədakar klasika xidmət əməkdaşlarını köməyə çağırıb, özlərini, doğmalarının həyatını qurtara bilər. Bizim işimiz çox çətindir, çünki 24 saat ərzində biz işləyirik. Yay vaxtında bizdə çox zənglər olur, 100-150-yə yaxın yanğın baş verir. Ancaq biz işləyirik, hər yanğın baş verəndə biz də çox belə stres keçirdirik. Biz texnikanı göndərməliyik, köməyə də göndərməliyik, təcili yardıma da məlumat verməliyik. Hər şey tez olmalıdır. Hər bir bölgənin özündə 101 xidməti yerləşir. Məsəl üçün, biz əgər Şamaxı rayonunda Allah göstərir, bir yanğın hadisəsi baş verirsə, birbaşa 101 xidmətinə yığan abonent düşəcək Şamaxı rayonunun özündə dislokasiya olunmuş yanğın deposuna, dispetçer xidmətinə düşəcək və ani olaraq hadisə yerinə yanğın avtomobilləri tez və dəqiq yerə çatacaqlar. Ən önəmlisi bunlardan biridir ki, bizdə vaxt itkisi sıfıra bərabər hesablanır. Gün ərzində olan zənglərimizin sayı çoxdur. Maksimum 100-ü bizə aid olan zənglərdir. Digər zənglər isə digər qurumlara, ya səhvən düşən zənglər, yəni müxtəlif təyinatlı zənglərdir, hansı ki, onların bizə aidiyyatı yoxdur. Amma yayda olan zənglərin, o deyək ki, tutaqın 2000-3000 zəngi olursa, onun haradasa bir 300-ü, 400-ü bizə aid olur. Bir hadisə barədə bir neçə zənglər də daxil olanda 500-600-ə qədər zəng bizə aid olur. Hadisələrdən ən çox olan hadisələr bizdə ev yanğınlarıdır. Ən çox da yay mövsümündə bu yanğınlar bizdə mütəmadi olaraq sahəsi, sayı artır. Yəni, müxtəlif hadisələr olur. Kol-kos yanan vaxtlarda olur, yəni otayaları rayonlarda ən çox. Amma Bakı şəhərində ən çox ev yanğınları hadisələrinə bizim avtomobillərimiz çıxır. Hər xarakterdə olan insanlar var. Xoş rəftar eləyən də olur, təhqiramiz danışanlar da olur. Yəni, hansı ki, deyək ki, birinin evində hadisə var, təlaşda danışan da olur. Yəni, hər cürünə rastlaşırıq, yəni hər cür zəngləri qəbul edirik. Amma istənilən halda qəbul edirik. Yəni, söysələr də, əziz söz desələr də, bəzən bayram günüdür, bir vətəndaş zəng eləyir, bizi təbrik eləyir. Deyək ki, bizim qurumun bir bayramı da zəng eləyir, təbrik eləyir. Digəri, deyək ki, boşluqdur, yəni vaxtını keçirdir deyə götürür, hansısa bir xidmətə zəng vurur, sözsüz ki, biz də o arada varıq. Xarici ölkələrdə 112 qaynar xətti olub. Yəni, bizdə də indi hal-hazırda Fövqəladə Hallar Nazirliyi yarandıqdan etibarən 112 qaynar xəttinə xarici vətəndaşlarımız zəng eləyir və onlar 101 xidmətinə də müraciət eləyirlər. Zəng eləyirlər, kömək istədikdə biz onlara kömək eləməyə çalışmışıq. Yəni, söndürmə qurbudan idarəetmə mərkəzinin ən əsas faktorlardan biri də sıra qeydiyyatı proqramı yığılıb bizdə. Yəni, bu sıra qeydiyyatı proqramında respublikada dislokasiya olunmuş yanğın deponunda xidmət çəkən şəxsi heyətin və döyüş avadanlıqlarının, texnikalarının gündəlik uçot aparılır. Biz hətta bilirik ki, hansı rayonda neçə yanğın texnikası qeydiyyatdadır, respublikada olan quraşdırılmış hidrantların sayı, respublikada olan su hovuzlarının sayı bizdə dəqiq qeydiyyatı gedir. Bu da bizə baş vermiş yanğın və qəzaların tez və vaxtında söndürülməsi əsas önəmli vasitələrdən biridir. Statistik rəqəmləri götürsək, ən yaxşı belə deyək, statistika bizdə Azərbaycan. Statistikada nədən götürülür? Ən birinci növbədə insan tələfatı. Əgər yanğında insan həlak olursa, onların sayı çoxdursa, sənin yanğının sayı azdırsa, onsuz da bu sənin üçün belə deyək, mənfidir. Bugün Azərbaycan
başqa bir dövlətləri götürəndə, yəni öz əhalisinə görə, öz təxminən 10 milyona yaxın əhaliyik biz Azərbaycanda. Bizdə heç 40-a çatmır ölümümüz. Sonra araşdırdıqda müəyyən olunur ki, tutamsa kimisə başqa bir səbəbdən ölüb ya ekspertiza müəyyən eləyir ki, başqa bir digər səbəblə bu yanğından ölüb. Bu da bizim kimi dövlət kimi bu çox gözəl göstəricilərdir. Mümkün deyil ki, o dövlətdə yanğın olmasın, yanğından həlak olan olur. Əsas hadisələr var, hansı ki Allah göstərməsin, ev yanğınıdır, avtomobil yanğınıdır, obyekt yanğınıdır, məktəb, bağça və s. Siz inanın ki, elə bil biz hər bir hadisənin içindəyik. Həm o insanların təlaşları, o haylı küllü zəngləri, birinin ağlaması, birinin qışqırması, ondan da əlavə azından biz mən bu qarnizonun baş dispetçeriyəm, ondan əlavə mən anayam, mən bacıyam. Mən xanımam, yəni onların hər birini biz yaşayırıq. Bəzən hadisə olur ki, biz onu göz yaşları ilə qəbul eləmişik, biz onu onlardan da daha təlaşlı qəbul eləmişik. O yüksək mərtəbəli binada yanğın olmuşdu, üzlüklü binada, hansı ki o hadisəni, yəni heç kim, necə deyim, ona biganə yanaşa bilməzdi, biz birbaşa hadisənin içində idik. Orada 16 nəfər insan həyatını itirmişdi. Orada da bir çox insanı yanğın söndürənlər tərəfindən xilas elədik, bəziləri zərər çəkdi, yaralandı, tüsüdən zəhərlənənlər oldu, amma çalışdığımız qədər insanları xilas elədik orada. Biz bugün də o hadisəni yada salanda, fikirləşəndə, ürək ağrısı ilə həmin hadisəni yad edirik. Bizim əməkdaşlardan biri yanğın söndürən həmin hadisədə uşağı xilas elədi, yanğın yerindən çıxartdı və polis əməkdaşına təhvil verdi. O həmin o hadisədə də o özü uşağı xilas eləyənə qədər də çox tüstü udmuşdu. Ondan sonra da özü xəsarət aldı, zəhərlənmə diaqnozu ilə toksikologiya şöbəsinə yerləşdirildi. Daşkəsəndə bizim bir hadisəmiz olmuşdu ki, hansı ki gecə bir ailə evdə yatılı vəziyyətdə, evdə böyük bir yanğın baş vermişdi və orada 5 nəfər həlak olmuşdu. Müxtəlif hadisələrimiz olub, sevincli hadisələrimiz də olub. Göndərmişik xidmətlərimizi çatıb evə, tutaqın evdə körpə uşaqlar var. Onları necə sevincilə xilas eləyib, bizə təqdim eləyiblər ki, biz uşaqları xilas eləmişik. Yəni onda bizdə, necə deyim, valla sevincdən gözyaşları axıtdığımız da olur, kədərdən gözyaşı axıtdığımız da olur. Hər cür hadisələrin içində olmuşuq da biz. Yəni hər gündə rastlaşırıq. Bilmirəm, indi bir saatdan sonra biz daha nə ilə rastlaşacaq? Yanğından mühafizə qüvvələrinin peşəkar heyəti istənilən sahədə yaranmış problemi və ya insan həyatı üçün təhlükəli vəziyyəti aradan qaldırmağa malikdir. Burada müxtəlif sahələr üzrə mütəxəssislərin fəaliyyət göstərməsi cəmiyyətdə narahatlıq törədə biləcək hər cür hadisənin aradan qaldırılmasına imkan verir. Cəmi bir neçə dəqiqə lazımdır ki, bu alıb böyük bir ərazini auksiona alsın, amma bacarmayacaq. Çünki hadisə yerinə çağırılmış yanğın söndürən briqadası bu təhlükəni ram edəcək və həyatı təhlükədə olan neçə-neçə adamı ölümün caynağından qurtaracaq. Həmişə olduğu kimi. 5 ildir yanğın söndürən vəzifəsində işləyirəm. Çox şükürlər olsun ki, növbən növbədə olduğum müddətdə insan ləsədiyinə, ölümünə rastlaşmamışam. Biz yanğına gəldiyimiz zaman öz həyatımızı riskə ataraq, öz işimizi, peşəmizi layiqda yerinə yetiririk. Mən özüm Fövqəladə Hallar Nazirliyi Mülki Müdafiəsində hərbi xidmətdə olmuşam. Hərbi xidmətdə olduğum müddətdə bu peşəyə böyük bir həvəsim artıb. Və hərbi xidmətdən gələndən sonra bu vəzifəmi burada davam etdirməyə başlamışam. Hadisə yerinə yollananda yanğın avtomobilində düşünürük, fikirləşirik. Yəni ki, yanan yerdə, hadisə yerində insan faktoru var, ya yoxdur, yəni onu düşünərək gedirik. Ölüm faktları nədən irəli gəlir? Ümumiyyətlə, respublika rayonlarında. Valideyni uşaqsız, nəzarətsiz qoyub gedib tarlada, bağında, ya mal qarasında, ya fermada işləməkdir. Hadisələr bizdə olub, yataqlarda olub. Uşaqlar, yəni, həlak olublar yanında, körpə uşaqlar. Yataqda qaz yox. Qustar metodla deləcək hazırlanmış peşlərdir. O peşlərdir ki, onun ətrafında közdür, odundur, tökülür yerə, xalçanın üstünə, harasa, nəyəsə, belə yanğınlar baş verir. Bir sözlə, yanğına mühafizə qüvvələrinin ən çətin və uzun müddətli hadisələrin qarşısını ala bilmək üçün istər maddi texniki, istər psixoloji baxımdan, istərsə də hər cür şəraitdə işləyə bilmək üçün qabaqlayıcı tədbirlər planı sarıdan tam hazır vəziyyətdədir. Elə küçələr var ki, yanğın söndürmə avtomobili çox ora girə bilir. Məsəl üçün, biz Allah tabanı götürə bilərik. Bu yaxınlarda orada yanğın olmuşdu.
yanğın avtomobili içəri girə bilməmişdi. Yollar dar idi və içəridə də maşınları saxlamışdılar, şəxsi avtomobillərini. Biz məcbur qalıb 100 metr, 200 metr, 300 metr bəzən bir də görürsünüz, yanğışlandıqları xətləri açırıq və başlayırıq döyüş hərəkətlərini icra eləməyə. Burada ola bilər ki, mən sizin əraziyən gecikmələr ola bilər. Burada obyektiv və subyektiv səbəblərdir. Yolların çox darılmasından. Bəzi hallar olur, şikayətlər gəlir ki, bizim yanğına gec gəlməyimizdən bağlı. Yəni, mən bu fikirlə heç razı deyiləm, çünki bizim yanğına gec gəlməyimiz mümkün deyil. Bizə zəng daxil olarkən, həyəcan siqnalından biz çıxmağımız 40-45 dəqiqə saniyəsi arasında olur. O saniyələr arasında biz çıxırıq, yanğın yerinə gedirik. Biz ancaq o hallarda yanğın yerinə gecikə bilərik ki, yollarda tıxacın yaranması səbəbindən biz yanğın yerinə gecikə bilərik. Ümumiyyətlə, yollarda tıxacın yaranması, yolların dar olması, təzə tikili binaların, misal üçün, bir-birinə sıx olması bizim maşınlarımızın hərəkətinə maniyyət edə bilir. Bakı şəhəri özünüz görürsünüz, göydələnlərlə doludur. Bu demək deyil ki, bina nə qədər yuxarı tikildiksə, elə bir texnika buraxılmalıdır ki, o onun ən yüksək nöqtəsinə çatsın. Bu mümkün olan şeydir. Texnikanın müəyyən standart ölçüsü var. Ondan qırağa çıxmaq mümkün deyil. Biz məcburən gələn maşını saxlayaq. Maşını saxlayandan sonra şəxsiyyət oradan şlaqdan istifadə eləyərək həmin yanğın yerinə gedib özümüzü çatdırır. Yəni maşın keçməsə də olar, biz özümüz yanğın yerinə hərəkət edib piyada eləyirik. Misal üçün əlimizdə şlaqlarla və yaxud hansısa bir texniki ləvazimatlarla biz həmin yanğın yerinə gedib özümüzü çatdırırıq. Hər bir hündür mərtəbəli bina özünü söndürməyə qadir olmalıdır. Tutalım ki, yanğın dayaqları var hər mərtəbədə. O dayaqlar su ilə təmin olunsa və oranın sakinləri bilsələr ki, orada su var, şlanq xətləri saz vəziyyətdədir. Onun bütün söndürməyə ləvazimatları var o qutunun içində. Çünki hündür mərtəbəli binaların hər bir mərtəbəsində onlar var. Amma onların hansı vəziyyətdə olub-olmaması bu artıq sual işarəsinin altındadır. Hər gün yanğın inspektoru gedib onun hər birinə nəzarət eləyə bilməz axı. Yaşayan insanlar özləri birinci növbədə öz təhlükəsizliyini təmin etməlidir və sonra da kimdənsə tələb eləməlidir. Binanın su təchizatı olmalıdır. Ehtiyat su hovuzu olmalıdır. Nasosları olmalıdır. Binanın bilənməyən təxliyə yolları. Yəni tüstü yaşayış sektorundan pilləkən qəfəsinə keçə bilməz. O sistem işə düşməlidir. Tüstü soğurma sistemləri işləməlidir binada. Bu hər binayətdir, hər yüksək mərtəbəli binayətdir. Tüstü soğuran sistemlər. Sonra yanğın söndürmə su təchizatı sistemləri. Siqnalizasiya sistemləri. Bunlar hamısı işləsə, heç vaxt o binada kütləvi insan ölümü ola bilməz və heç vaxt da yanğın orada böyük sahəyə yayıla bilməz. Yanğın olsa maksimum, mən sizə deyim, bu olar bir mənzil, belə desə, çərçivəsində. Yəni, ikinci mənzilə keçmə ehtimalı artıq yoxdur. Dövrümüzün ən təhlükəli problemlərindən biri barəsində vaxtaşırı xəbərlər oxuduğumuz yanğınlardır. 101 yanğından mühafizə mərkəzində çalışan yanğın söndürənlər bu ağır geyimdə alovun içinə atılır, onları haraya çağıran insanları xilas etmək üçün öz həyatlarını riskə atmış olurlar. Bizim maşınlar şəxsi avtonəqliyyat vasitələrinə baxanda xüsusi təyinatlı avtonəqliyyat vasitələrdir. Həm enində, həm qabaritində, həm bunun uzunluğunda fərqi var. Olur, biz dəfələrlə rastlaşırıq, bu gün də rastlaşırıq, səhər də rastlaşırıq. Yollarımızda, şəhərimizdə olur ki, tıxaclarda maşınların düzgün park edilməməsində, şəhər sakinlərinin sağda, solda, obyektlərin qarşısında öz maşınlarını saxlayırlar, nə girə bilirik, nə çıxa bilirik, problemlər yaşanır. Manevr edə bilmirik, hadisə yerinə vaxtında çata bilmirik. Olur ki, hətta mayakla getmişik, hadisə yerinə çatmaq istəyirik, məndən yol istəyirlər ki, qoy mən keçim, gedim. Amma hansı ki, o yol mənim yolumdur, yəni mən tələsirəm. Müzakirələr mütləq olunmalıdır. İstər yol çəkiləndə, istər bina çəkiləndə, istər hansısa bir iş quranda məsləhətləşmək deyirəm daha yaxşı olardır. İrad tapıram ki, bəli, filan yerdə deməli iki yolun arasından sədlər quraşdırılır. Orada müəyyən yerdən tutan ki, strateji obyekt var. Mən oraya yanğına getsəm, mənim yanğına getmə vaxtım təxminən 3 dəqiqə, 4 dəqiqə uzanacaq. Bu da ki, nə olacaq? Bu da sözü ki, yanğının yayılıb böyük sahələrə yayılmasının səbəbi olacaq.
mən bizim vətəndaşlarımızdan da, sürücülərdən də olur bəzi baxırsınız ki, lazımsız parking edən sürücü yoldaşlarımızdan da xahiş edəndir ki, bunları nəzərə alsınlar. Tək yanğı söndürən deyil. Burada bizim tibbi yardım avtomobil də var, polis də var. Yəni, bizə ən azından onlar da belə öz yol verməklərinə dəstək olsun ki, hadisəyə vaxtın zamanıdır. Hər adam sürə bilər, prosesin o işin biraz həyəcanı var, yəni başqa avtomobillərdən. Çünki hər dəfə bu maşınla çıxanda, bu avtomobillə çıxanda ancaq yanğına çıxırsan, hadisə yerinə çıxırsan. Çünki başqa yəni, çıxmaq olmur bu maşınla. Yanğı yerinə də çıxanda həmişə həyəcan bizimlədir. Əla kollektivimiz var. Biz məcburuq yaxşı kollektiv olaq. Tək özümüzlə deyil, biz hətta rayonlarla, Nəsimi rayonu, Yasamal rayonu, biz hadisə yerə gedin, hamımız bir gedin. Biz məcburuq mehriban olaq ki, işimizi də yola qoyaq. Aradan, bütün o çətinliyi aradan qaldıraq. Həm də hər cür yanğının ötəsini söndürməli və ötəsindən gəlməli ki, o yanğın yayılmasın. Dəfələrlə olub ki, yanğın yeri olub ki, yanğın yerində biz insan təlifatı ilə rastlaşmışıq. 18 il ərzində dəfələrlə ölüm hadisələri görmüşəm. Hər bir əməkdaş yanğın yerinə gedən zaman düşünməlidir ki, getdiyim yerdə qapını açandan sonra orada alovla bərabər nə ilə rastlaşa bilərəm? İnsan təlifatı ilə rastlaşa bilərəm. Yanğına mühafizə qüvvələrinin işi nə qədər riskli olsa da, bu qurumun əsas vəzifələrindən biri istər hansısa bədbəx hadisəyə tuş gəlmiş vətəndaş, istərsə də öz əməkdaşlarının həyatını maksimum şəkildə qorumaqdan ibarətdir. Bunun üçün isə ən vacib məsələ iş prinsipinin düzgün müəyyən edilməsidir. Hal-hazırda çox bir vətəndaşın yanlış bir fikri olur. Bir bazı tüstü görən kimi, bir bazı alov olan kimi çalışırlar özləri həmin alovun yanğının ötəsindən gəlməyin. O da bir də görürsünüz ki, bizə, bizim xidmətdə zəng vurandan sonra vaxt itkisinə səbəb olur və yanğın yayılır və biz də yanğın yerinə gələndən zaman o yanğın böyük bir ərazini əhatə edir. Onu da hər bir vətəndaşa, hər bir insana demək istəyərdim ki, yanğın baş verən kimi bazı tüstü hiss eləsələr də dərhal 101 xidmətinə zəng vursunlar. Biz mütəxəssis olaraq yanğın yerinə gəlib və düzgün yanğın, alovun mənbəyi tapaq və o yanğını tez bir zamanın ötəsindən gələyik. Təbii ki, yanğına getdiyimiz zaman buradakı olan tüstünün, iyin qoxusu üstümüzə oturur. Bu da evə gedəndə hiss olunur ki, bugün biz yanğında işləmirik. Biz elə bilə, yəni, o hissi vermirik. Biz kimisə həmin günü, kimisə ya mülkü, malı qorumuşuq və yaxud kimisə həyatını xilas eləmişik. Biz hadisə yerinə çıxanda özümüzlə arzu eləyirik ki, orada yəni, insan olmasın, uşaq olmasın. Çünki gələndə görürük, insanlar var, bizdən kömək istəyirlər, yoldaşım içəridə qaldı, uşağım içəridədir, anam içəridədir. Həmin bu hadisələri görəndə, yəni, birinci həm yanğın söndürən kimi, həm bir insan kimi fikirləşirik ki, mütləq nəyin bahasına olur olsun, öz həyatımızı təhlükə altına atsaq belə, həmin insanı sağ-salamat yanğın yerindən çıxardaq və öz ailəsinin yanında olsun. Hadisə olmadı, Allahıma şükür edin. Yəni, yaxşı ki, hadisə olmadı. Özü-özünə ictimai hörmət qaydaları çərçivəsində münasibət göstərməsi hər birimizin xeyrinə ola bilər. Kimisini ölümdən, kimisini yanğından, kimisini boğulmaqdan, kimisini də hər hansı bir başqa çətinlikdən xilas edə bilər. İki yanğın maşını göndərim.